İndi isə insan orqanizminə çox faydalı olan elə vitamin və mineral mənbəyi olan çərəzlərdən danışacağıq. Bax, biz adətən alışmışıq ki, çərəzləri bayram ərəfəsində daha çox süfrəmizə düzək, amma elə gündəlik bir ovuç çərəz mütləqdir ki, bax, bədənimizin elə minerallara olan tələbatını ödəsin. Ləsən demiş, əslində həmin çərəzlər, bir də görürsən ki, Novruz bayramında, o çərşənbələrdə belə daha çox aktual olur da, hamı süfrəni bu çərəzlərlə bəzəyir, amma əslində, elə mütəxəssislər deyil, gündə bir balaca o çərəzlərdən yesək, yəni qozdan, fındıqdan, orqanizmə kifayət qədər xeyir vermiş olarıq. Bəzən hətta onu götürürlər bir ovuc, qoyurlar o kostyumun cibinə, elə arada bir iş vaxtında, ya nahar vaxtı olsun, ya bir boşluq olanda, bir karşılıq vaxtı o çərəzlərdən bir-bir dadırlar. Niyə də yox, ola bilər bu hal, amma onun saxlanma şərti, qorunma şərti də vacibdir. Bax, elə gəlin, baxa görə hansı çərəzlərin nə kimi faydaları var və onun qorunma şərtləri nələrdən ibarətdir. Çərəzlər insan orqanizminin vitamin və minerallara gündəlik tələbatı ilə bərabər beynin təbii yağlara olan ehtiyacını da ödüyür. Çərəzlərin tərkibindəki lif, vitamin, mineral və antioksidantlar bir çox xəstəliyə qarşı müqavimət artırır. Bu məhsulların qovrulmamış və ya çox az qovrulmuş halda istifadəsi tövsiyə olunur. Qorulan zaman qidallıq dəyəri azala, tərkibindəki yağların trans yağlara çevrilməsi baş verə bilər. Belə ki, çərəzlər düzgün şəraitdə saxlanılmadıqda onlarda kiflənmə əlaməti müşahidə olunur və bu xoşagəlməz qoxu ilə özünü göstərir. Çərəzdən ona xas olmayan xoşagəlməz qoxu gələrsə, bu artıq onun düzgün şəraitdə saxlanılmamasının göstəricisidir və bu da insan orqanizmi üçün, sağlamlıq üçün çox zərərli ola bilər. Belə ki, çərəzlər düzgün şəraitdə saxlanılmadıqda rütubət və temperaturun artması nəticəsində onlarda kif göbələkləri yaranır. Qoz və fındıq, yağ, zülal, karbohidrat, C və B qrupu vitaminləri, maqneziyum, kalsiyum və natriumla zəngindir. Fındıq ləpəsinin tərkibində olan yağların 96%-i insan orqanizmi üçün faydalı hesab olunur. Badamın tərkibi lif, doymamış yağ turşuları ilə yanaşı, G və B qrupu vitaminləri, maqneziyum, kalsiyum kimi minerallarla zəngindir. Şirin badam təzə halda yeyilməlidir. İldə kalori dəyəri aşağı olduğundan pəhriz saxlayanlar üçün faydalıdır. Çərəzlər istehlakdan öncə mütləq yaxşıca yuyulmalıdır. Mütəxəssislər çərəzləri kətan və ya brezent kisələrdə saxlamağı tövsiyə edirlər və bir mənalı olaraq çərəzlər quru və sərin şəraitdə saxlanılmalıdır. Qida dəyəri yüksək olduğundan bir ovuc çərəz orqanizmin gündəlik vitamin tələbatını ödəməyə kifayət edir. Miqdarını nəzarətdə saxlamaqla günün hər saatında istehlak oluna bilər. Ən azından heç olmasa 5-6 ədəd ara öyün kimi götürülməlidir. Daha təxminən hardasa 15-30 radələrində həm günorta ya axşam yeməyi arasında istifadə olunsa və daha çox da səhər yeməklərində qozdan hardasa 4-5 ləfə səhər yeməyində məsəl üçün istifadə edə bilərlər. Allergik insanlar sözsüz ki, burada diqqət etməlidirlər ki, aşırı dərəcədə çərəzdən istifadə etməsinlər. Çərəzləri alarkən onun xarici görünüşünə, düzgün saxlanılmasına diqqət etməliyik. Çərəzlər bütöv olmalı, üzərində çat, zədə və küf əlaməti olmamalı, zərərli orqanizmlərin təsirinə məruz qalmamalıdır. Aysiman Aslanova, Ramil Qoca, Teleşəhər.